olar, evladına olar, torpağına olar, sənətinə olar. Mənim bir fanat ordum var demək olar ki, məni həddi olmayan dərəcədə deyim sizi. Canlarından da çox sevən xanım, hələ xanımları deyirəm, bu da sevgidir. Həddi olmayan qədər məni sevirlər. Mən də onları o qədər öyrəşmişəm, o qədər təbii ki, hər kəsi çox yaxından tanımam bəzilərini. Bugün bir neçə fanatımın bu aylar ad günləridir. Birinci oldu mart ayında Aynurum. Bugünsə mənim çox gözəl bir sədaqət adında, çox savadlı, çox ağıllı bir qızın ad günüdür. Mən onu Seda, səni ürəkdən təbrik edirəm. Bax, bu sevgi şeirlərimi sənə ithaf edirəm. Çünki mənim şeirlərimin vurğunudur. Çox sağ, Mələkə xanım. Təbrik edirəm ad günü. Çox sağ. Bu məqamda bir şey qeyd eləmək istəyirəm. Nataman xanım şeirləri dinlədi, çox kövrəldiniz. Çox gözünüz doldu. Çünki xanımlar doğrudan da yaşadı. Yəni 5 dəqiqənin ərzində yaşadılar. Yaşatdılar həm də. Yaşatdılar bizə onu. Yəni mən Promo xanımın gözlərində o qəhəri gördüm, mənə keçdi. Yəni bravo, bravo doğrudan. Nataman, bax, Məlikə xanımın şeirin sonunda belə bir şey var idi ki, sevəndə bir anda, amma umudanda nə qədər zaman lazımdır insana? Doğrudan mı belədir? Doğrudan da elədir. Yəni elə sevgi var ki, onu ömür boyu da insan unuda bilmir. Yəni, olur. Demək, sevgi bitmir. Yəni, mən əslində razı deyiləm o deyimlə ki, sevgi bitir. Yəni, belə deyək də, məni sevən insanlar var da, yəni, olub. Əlbəttə. Və o insanlar, mən artıq yəni, uşaq deyiləm, bir balaca qız deyiləm ki, deyim, məni bir il bundan qabaq kimsə sevib ilk dəfə. Yox, mən elə 15 yaşımdan, 14 yaşımdan doğrudan, yəni, mən bilirəm ki, məni sevənlərim var. Və həyat keçir, vaxt keçir, mənim indi 40 yaşım olmasa da, amma yəni, bəlli bir yaşım var və mən bilirəm, hələ də o insanlar sevir, yəni, hələ də o insanlar məni gözləyir, ailə qurmayanlar var ki, yəni, doğrudan da sevir və mən ona görə dedim ki, əgər sevgi yoxdursa, o evlənəndən sonra da olmayacaq, amma əgər varsa, o sonra biraz başqa hisslərə çevrilir, amma yəni, o itmir, yəni, bitmir sevgi, uşağa olsun, yəni, ailənin özünə, yəni, o anlayışın, yəni ailənin anlayışının özünə yəni o sevgi olur insanlarda. Düzdür. Məsələn, Nataman, sənət adamlarını görürük ki, gənclər, çılğındırlar, ailə qururlar, sevirlər doğrudan da. Amma məqam keçir, heç bayaq Mələkə xanım dedi, bir müddət keçir, amma ayrılırlar. Yəni ki, soruşmursunuz, bax, ətrafınızda da var, yəqin sənət adamlarının ki, bax, nəyə görə, bu dərəcədə sevirdiniz bir-birinizi, bax, nə üçün övlad da var, boşanırsınız? Ümumiyyətlə, bizdə sənətdə doğrudan, yəni, güclü, belə gözəl ailələr var, amma çox azdır. Yox, bu, mən onunla razılaşmıram ki, sənət adamları, niyə sənət adamı? Həyatda, adi həyatda da var o adamlar. Sadəcə sənət adamları üzdədir. Bu dəqiqə doğrudur, ayrılmalar çox baş verir. Tək sənət adamlarında deyil bu. O qədər gözəl ailələr var ki, az da olsa çox gözəl nümunəvi, çox gözəl bizim neçə illər ömrü gedən ailələr var. Mənim şəxsən, mən bunu qeyd edeyim ki, mənim saç ustam valla, mən həmşə iki dənə böyük uşaqları var. Bunlar ərarvaz, bir-birlərini necə sevirlər, dəlicəsinə sevirlər. O hörmət bir-birlərinə sevgi, imanı cavan qız sevgisi, oğlan sevgisi yaşayırlar. Anladım. Amma bu ay bir də deyirsiniz ki, ayrılırlar. Heç bir kəs ailə quranda ayrılmaq üçün qurmur ailəni. Əlbəttə ki, yox. Amma sadəcə o, biz deyirik ki, Mələkə xanım, ya bayaq da qeyd elədik ki, məsələn, illərlə sevirlər bir-birini, doğrudan da 8-9 sevirlər. O, adi həyatda da adamlar da var. Əlbəttə ki, yəni mən bir cürsüm, sənət adamlarından demədim. Əlbəttə ki, mən də sənət adamıyım, Mələkə xanım. Əlbəttə ki, o məqamda kimsə deyəndə ki, sənət adamları hamısı belədir, tez ailə qurlar, boşanırlar, elə deyil. Sənət adamları daha çox duyğusal olurlar. Əlbəttə ki, sənət adamları daha sevgiyə, qayğıya ehtiyaclar olur. Sevgi hissləri ilə yaşayır. Onlar ümumiyyətcən, xanımlar elə bir, xanımlar o qədər, mən qadın tərəfdarçısıyam ümumiyyətcən. Mən sevginin, ailənin, heç vaxt xanım istəməz ailə dağılsın. Onu gərək kişi, ailənin başçısı kişidir. Kişi ailəni möhkəm saxlamalıdır. Kişi xanımına diqqət göstərməlidir. Bolluca sevgi göstərməlidir. Valla, bir az sevgi göstərsə, xanım ona 3 qat sevgi göstərməlidir. Bəli, xanımlarımız istəmirdi, sevgiləri bitsin, bəylərimiz. Necə ki, şanlı vaxtı güllər gətirirdilər, hədiyələr gətirirdilər. İstəyirlər ki, ailə quranından sonra da bu sevgi davam etsin. Belə bir şey də vardı. Məsələn, deyirlər ki, dəli sevgi, çılğın sevgi. Bu ancaq yeniyetmə dövründə
öncəsində olur, yoxsa ailə qurandan sonra da olur mu? Sizə bir şey deyim ki, bu sevgi ümumiyyətlə yalancı bir həqiqətdir. Sadəcə insanın özünə xəss olan bir xüsusiyyətdir. Əgər bu doğrudan da həqiqət olsaydı, biz birinin sevdiyini hamı sevərdik. Deməli, sırf hər o şəxsin özünə aid bir məsələdir. Çünki Məcnuna deyiblər ki, sən bu Leylinin nəyinə vurulmusan axı? Deyir ki, sən ona Məcnunun gözüylə bax. Sadəcə olaraq hər birimiz qarşımızdakı obraza müəyyən mənalar yükləyirik, dəyərlər yükləyirik və duyğular yükləyirik. Və aramızda gözə görünməz bir bağ yaranır. Deyir, könüldən könülə simsiz tellər gedir. Ha. Bax, həmin məqamı gətirib çıxardırıq. Çünki o gözə görünmür, ancaq bütün beynini məşğul eləyən məsələ odur. Sadəcə burada bir məqam var ki, evlilik gəldikdən sonra müəyyən dərəcədə duyğularda azalmalar olur. Bu həqiqətən belədir. Nəyə görə olur? Nəyə görə belədir? Bilirsiniz, bir şey ki, sizin deyilsə, ona qarşı ehtirasınız çox olur. Ancaq əldə elədikdən sonra müəyyən bir doyuma çatırsınız. Və bundan sonra nə olur? Bu əldə olunan şeyin içərisindən bir itirmə qorxusu yaranır ki, adına qısqançılıq deyirik biz. Yəni ki, qısqançılıq özü də əlində olanları itirmə qorxusudur. Yəni ki, əlimdə olanları itirməyim. Deyək, bu qorxu da insanda şiddətli hala gəlib çatdığı zaman, tembolu, əgər o insanın telefonunda bir başqa bir nömrə gördüyün zaman və yaxud da ki, nəsə işarə olduğu zaman, evə gec gəldiyi zaman, müəyyən şübhəli bir şeylər olduğu zaman, ətir olduğu zaman, hansı ki, qoxuları xanımlar hiss edirlər. Yəni ki, bunun kimi məqamlar olduğu zaman artıq o qorxu güclənir. Qorxu güclənəndə nə olur? Təzyiqlər artır. Təzyiqlər artanda nə olur? Qarşı tərəf ağrı alır. Ağrı alanda nə olur? Başqa yerdə həzz axtarır. Məsəl üçün, xanımları, daha gənc xanımlara gəyişənlər çoxdur. Yəni ki, biz bunu görürük, adına xəyanət deyirik. Hal-hazırda deyir ki, baxın, bir şey deyim, Əli Ağa Vahid Beyxlar şeirlərdən, Əli Ağa Vahidin gözəl bir sözü var, deyir, öyünmə çox gözəlim, çox da gözlərin qaradır, təbiətin işidir, gündə min gözəl yaradır. Yəni ki, gözəllik elə bir şeydir ki, bu birbaşa fərdi, şəxsi məqamda. Elə insan ola bilər ki, heç gözəl hesab eləmirsiniz. Ancaq bir insan üçün o dünyadır, əməli başlı doğrudandır. İlham mənbəyidir. Yəni onun bədənində adrenalini sürətləndirən bir obrazdır. Yəni buna diqqət edirik biz. Azaldığı zaman nə olur? Azaldığı zaman artıq münasibətlər getdikcə kəskinləşir. Artıq bəzən görürsünüz, evliliklər dözülməz hala çatır. Bizim yanımızda müraciətlər olanda gəlirlər, evliliklər yaxşı qaydasında getmir, qurtarmaq lazımdır. Çox zaman mən o insanlara münasibətlərdə ilk vaxtlarından suallar verirəm. Necə oldu tanış olduq? Yəni yadlarından sağ olsunlar. Bilirsiniz necədir? Necə oldu, belə oldu? Və heç, o hekayə ümumiyyətlə məni maraqlandırmır. Sual verirəm. İnsan onu xatırlayır. Xatırladıqca həmin hisslər yaranır. Və həmin hisslər yaranında özünə bu sualı verir ki, necə oldu axı biz bugünlərə gəldik? Ay, nə qədər gözəldi. Doğrudan çox gözəldi. Yəni, bu bizim texnikalarımızdan sadəcə biridir. Davam eləyəcək ki, Babək müəllim, amma Xuraman xanım, bax, belə bir sual verməsi. Doğrudan mı deyirlər ki, sevginin gözü kordur? Valla, sevginin gözü kordur, bilirsiniz nəyə görə? Doğru, bu atalar deyilmi də, deyirlər sevginin gözü kordur. Əslində, sevginin gözü kor deyil. İnsan sevdiyində qüsur axtarmaq istəmir, görmək istəmir. O yüzdən hər şeyə sevdiyi üçün onun xətrinə toxumur, göz yumur, bəli. Amma çox təəssüf olsun ki, bu günləri, bu iki tərəfli sevgilər yoxdur bu dəqiqə. Bir tərəf özünü o adam üçün ölümə getməyə hazırdır, canını qurban verməyə, fəda etməyə hazırdır. Amma digər tərəf bir də görürsən ki, düşüncələri tamam başqa yerdədir. O insanın gönlünü ələ alıb, oynayıb onunla, bəlkə də oyuncaq kimi oynadıb bir kənara atacaq. Amma bilməyəcək ki, onun qarşısındakı o hansı acıları yaşayacaq, hansı o yaralarla qıvrıla-qıvrıla qalacaq, o otağına gedəndə, evinə gedəndə tənhalığa çəkiləcək, hansı his həyatı dəyişiləcək. Mən həmişə deyirəm, əgər fikrində ciddi deyilsə bir insan, o addımı atmamalıdır. Bir insanın qəlbini yaralamaq qədər böyük cinayət yoxdur. Və bir küplet bir şey demək istəyirəm, taleyin öz hökmü olsa da sevmək, sevən aşiqlərin canın yandırır. Sevilmək eşqi ilə yaşayanları saxta gülüşlərə tez inandırır. Bilirsiniz, insan sevilmək eşqi ilə yaşayır ki, birdən məni də sevsin, sevilmək istəyir.
O gülüşə inanır, o sözə inanır, o insanın səmimiyyətinə inanır. Bir də görürsən ki, artıq tali ona başqa bir həyat göstərir. Bir var ağılla sevmək, bir var ürəklə sevmək. Mən prosto psixoloqam. Mənim ağılla sevgi olmur. Ağılla ailə qurmaq olar, mənə elə gəlir. Amma ağılla sevmək heç vaxt olmaz. Onun da deyirlər, ürəklə sevirlər. Ürəklə sevəcəksən. Ürəklə sevirlər, onun üçün deyirlər ki, kör olur. Ürəklə sevdin, amma ürəklə sevəndə gərək düşünməzsən əslində ki, yuxarıda ağlın var, bir suallar verməzsən. Amma sevginin doğrudan gözü kördür. Bir də görsən, heç lazımsız. Görmürsən, heç bir şey görmürsən. %100. Yəni, heç insanın yadına gəlmir, düşmür ki, ay, bir ağlımdan soruşum, sevimmi, sevmiyimmi? Yəni, elə sevdin, elə getdin. Amma bilirsin, hansı zaman bizim yadımıza düşür bu, yəni, tor açılır gözümüzdə. O məqamda ki, biz ya ayrılırıq, ya da nəsə pis bir şeylər baş verir, onda fikirləşirik ki, kaşki. İnsanın yanında hamı belə. Mən sənə deyirdim, o vaxt adam yaşamaq istəmir. Hı, da, sən mənə deyirdim, mən sənə qulaq asdım. Aha, bəli. Amma əslində doğrudan, mən 100 dəfələrlə artıq mənə aydın oldu ki, doğrudan mama mənə deyəndə ki, bəs mən sənə deyirdim, mən doğrudan da ona qulaq asmalıydım. Da. Yəni, o, həmişə bu xanım, bu adam həmişə mənə %100 doğucu bir diagnoz qoymuşsun. Nadir baxın, mən bir şey deyim sizin mamanızın fikrinə. Yəqin ki, bizi eşidir, o tam bizə baxır. Hələ sizin yerinizə deyirəm bu sözü ki, heç vaxtı səhv eləyən insanı cəzalandırıb, mən sənə demişdim. Bunu belə, yox, bunu belə etməyəydin, gərək demək deyib onu daha da depressiya salmaq lazımdır. Sadəcə ona kömək eləmək lazımdır ki, bu haldan çıxabilir. Çıxmaq lazımdır. Onlar öz həyatlarını yaşamır, mənim həyatımı yaşayırlar onlar. Çox valideynlər var, evlat həyatını yaşayırlar. Çox üzr istəyirəm, davam edəcəyik və reklamlardan sonra yenidən sizinlə bərabər olacaq. Diqqətiniz də olsun. Bəli, beləliklə reklamımız bitdi, mövzumuzu davam edəcək, amma mənim sevimli sponsorlarım var, onlar haqqında məlumat vermək istəyərdim sizə əzizlərim. Şəkər xəstələrinə şad xəbərimiz var. Nəhayət ki, Yaponiya istehsalı ömürlük zəmanəti malik olan True Result aparatı artıq Azərbaycandadır. Aparat Amerikanın şəkər aparatı qiymətləndirmə mərkəzi tərəfindən ən doğru ölçən cihaz mükafatı ilə təltif olunmuşdur. Aparat ən son 500 ölçünü yadda saxlama, nəticəsini isə 4 saniyədə göstərmə qabiliyyətinə malikdir. Bundan əlavə ən az qan nümunəsi ilə ölçən yeganə cihazdır. Cihazda yerləşdirən xüsusi alarm sistemi xəstəyə ölçmə vaxtının xəbərdarlıq edir. Ölçmədən 2 dəqiqə sonra aparat avtomatik olaraq sönür. Böyük ekranı, asan istifadə qaydaları var və əlaqə nömrə 055-855-0010 nömrələrindən zəng eləyə bilərsiniz və bütün məlumatları oradan əldə eləyə bilərsiniz və hal-hazırda bilirsiniz ki, bayramlarda, bayram kampaniyaları var. Buyurun, zəng eləyin, ətraflı məlumatı bu nömrədən alın. 055-855-0010 nömrəsi və digər dəyərli sponsorumuz Health Baku Medical Center klinika ən yeni avadanlıqlarla təchiz olunmuş Azərbaycan aparıcı mütəxəssislərinin çalışdığı tibb müəssisəsidir. Bundan başqa dünya ölkələrinin aparıcı mütəxəssisləri, o cümlədən İsrailin dünyaca tanınmış Horev klinikasının professorları, baş həkim Roman Barakın başçılığı ilə mütəmadi olaraq xəstələrin müalicə müayinəsi Health Baku Medical Center-da həyata keçirilir. Müvafiq müayinə, tibbi proseduru, cərrahi əməliyyatlarının və s. tibbi xidmətlər də sizə təqdim olunur. Health Baku Medical Center-la sağlam olun. Dəyərli sponsorlarım, təşəkkür bildirmək istəyirəm. Çox sağ olun. Və mövzumuz... Burada mövzumuz ailə qurandan sonra sevgi bitirmi, mən bilmirdim, amma burada artıq ailə əyləşib, ər və arvad, həyat yoldaşı. Bax, siz nə demək istəyirsiniz? Bitirmi sevgi ailə qurandan sonra? Mən bitmir, sevgi. Aha. Ancaq uşaq olandan sonra bir-birinə qarşı o sevgi ürəyində olsa da uşağa da məhəbbətim çox alır. Mən... Və siz nə dediniz? Mən deyirəm ki, birinci gündən bağışlayın, üzr istəyirəm bu zamanlardan, tamaşaçılardan, həm yoldaşlardan. Mən deyirəm, birinci gündən yanında deyirəm, nətər onun xətirini istəyirdimsə, bu gündə həmən ki kimi istəyirəm. Halal olsun, halal olsun. Alqışlayaq, alqışlayaq. Ay, nə qədər gözəl. Nə qədər gözəl ki, tamaşaçılarımız arasında belə xoşbəxt cütlülər. Hər zaman xoşbəxt olasınız. Mən elə gəlir ki...
Zeyfam, əvvəllər daha möhkəm idi məhəbbət. Məhəbbət, sevgi, münasibətlər. Bilirsiniz, o vaxtda internet yox idi, belə telefonlar yox idi, belə şeylər yox idi. Daha o vaxt görmüşük də, yəni ki, analarımızdan, nənələrimizdən, bacılarımızdan, misal üçün də, yəni. Amma bu son illərdə gənc çox ayrılmalar olur. Deyir, mən elə gəlir ki, yəni mən düzdür, xanımlar, qadınlar tərəfdarçısıyam. Amma bu hələ evin, ailələrin pozulmağına səbəb elə bu, yəni sosial şəbəkələrdir. Və yaxud bütün günü xanım uşağını aparır yolda əlində telefon çıx-çıx-çıx yazır. Mən şəxsən kişi olsaydım, xanımıma qoymazdım telefon zad götürsün.